Yeni Azərbaycan Partiyası öyünür ki, mənim 700 minlik üzvlərim var. 700 minlik ordum var, belə deyək. Haradasız? Müxalifət lideri, müxalifət cəbhəsindən bir nəfər, bir status yazanda, bir canlıya çıxanda, bir verilişə çıxanda tökülüşürsünüz üstünə. Bütün şərhlərdə trolluq edirsiniz. Xalqınızın nümayəndəsi də azərbaycanlılar da döyülür. Ermənilər girib canlı yayınlarımıza münasibətlərini bildirir. Trolluq edirlər orada. Canlını qaçışdırmağa çalışırlar. Siz neyinizsiniz? Siz oturmuşsunuz, gözləyirsiniz. Nəyi gözləyirsiniz, balım? Nəyi gözləyirsiniz? Mən anlaya bilmirəm. Xaricdə fəaliyyətiniz yox. Heç bir səfirliyi qarşısında aksiya keçirtmirsiniz. Etirazınızı bildirmirsiniz ki, bu nə deməkdir? Amerikada bu şeylər baş verir, Belçikada baş verir, Fransada baş verir, Rusiyada baş verir. Heç bir səfirliyin qarşısında dinc olaraq təbii ki, öz etirazınızı bildirmirsiniz, aksiyalar keçirmirsiniz, əlaqələrə girmirsiniz, kontaktlara girmirsiniz. Başqa vaxtı erməni xalqı ilə Azərbaycan xalqının dostluq, barışıq, belə deyim, tədbirləri keçirməyə çalışırsınız. Aramızı düzəltməyə çalışırsınız. Şərəfsiz ermənidən adama dost olar. Şərəfsiz ermənidən, Xocalıda o qətliamı törədən ermənidən, Amerikada, Belçikada hərəkətlər eləyənlər, Tovuzda şəhidlərimizi alqanına boyayan, generalımızı öldürən şərəfsizdən dost olar. Siz əlaqə qurursunuz onlarla. Çıxın meydana. Haradasınız? 700 min. 700 minlik yap ordusu haradasız? Müxalifət ordusundan, müxalifət cəmiyyəsindən bir nəfər bir söz yazanda şərhlərdə can verirsiniz, can öldürürsünüz orada.